Nağıllar aləmindən çıxıb doğru din tanımaq lazımdır. Hər yerindən duran bir din adına bir höküm deyərsə, dinsiz qalarsan insan. Hər bir insan durub bu halaldır, bu haramdır öz düşüncəsiylə səni dinə dəvət etmiş kimi görsədərsə, bil ki o səni öz fikirlərinə əsir edəcək. Sən mənsumdan başqa heç kimin fikrinə əsir olacaq, belə bir vacibin yoxdur kürəyində. Hər kəs uca Rəbbimiz buyurur. Mənim kəlmələrimi, yəni kəlmələr nədir? İlahi kəlmələrin içində vaciblər də mövcuddur, haramlar da mövcuddur, nəsihətlər də mövcuddur. Qadağa olanlar, olmayanlar, keçmiş, gələcək, gündəm, bütün hər bir şey, yəni ilahinin insan üzərində tətbiq etdiyi Təyin etdiyi hökümlər hamısı külliyyət olaraq ilahi kəlmələr adlanır. Kəlmətullah hiyal ulya Quran ayəsidir. Uca olan Allah kəlməsidir. Sözü bağlayan Allah kəlməsidir. İki münaqişəyə hökm vuran Allah kəlməsidir. Yəni bir kəlmədir ki, kəlməsinin üstünə başqa bir kəlmə yoxdur. Hər kəs öz rəyi əsasında Mənim adına danışıbsa, o mənə iman gətirməyib. Bu birsə nə deməkdir? Bu hər dövrün bəlası. Hər kəs öz düşüncəsi, bir rəyihi, rəyinədü, mənim düşüncəm, subyektiv yanaşma. Rəy nə deyirlər? Rəy, falan kəsin rəyi, yəni falan kəs belə düşündü. Bu qədər, bu çərçivədə, bu əndazədə, bu ölçüdə kimsə öz rəyini mənim adıma danışarsa, öz düşüncəsini uca Allahın iradəsinin adına danışarsa, ma amənebi, mənə iman gətirməyi bu